İstəyərdim, bu çıxışımda da adını çəkdik, qeyd edelim və Azərbaycanda bu işin yəqin ki, əsas koordinasiyası da indiyə qədər olur. Bundan sonra da Milli Qeydiyyat Forumu tərəfindən aparılması, yəni müşahidə olunacaq və yəqin ki, belə bir məsələdir. Çünki ən böyük mövcud olan Azərbaycanda qeyri-hökumət təşkilatı platformasıdır. Rauf müəllimətlə bizi qəbul iştirak etdiyinə görə təşəkkür edirəm və istəyərdim ki, bu fikirləri bildirsin. Bu günə qədər bu istiqamətdə forumunu gördüyü işlər, məlumatları bizə versin. Həm də bugündən sonra hansı məsələləri necə bir şəkildə təklif edib irəli sürmək olar, eyni zamanda onunla da bağlı fikirlər bildirsin. Milli Qeydiyyat Forumu prezidenti Rauf Seyidov. Çox sağ olun. Çox sağ olun, mübarək minnətdaram. Dəvətinizə görə və eyni zamanda hamı salamlayıram və Türkçülük günü münasibətilə Milli Qeydiyyat Təşkilatları formalının və öz adının hamını ürəkdən təbrik edirəm. Qeyd olunduğu kimi, bu çox müqəddəs bir işdir və çox vacib bir işdir və biz də bu işi 2004-cü ildə Milli Qeydiyyat Təşkilatları Forumunun o vaxtki rəhbərliyi Azay Quliyev, forumun prezidenti, onun rəhbərliyi ilə biz bu ideyanı, bu məsələni, bu layihəni, bu təklifi biz irəli sürdük və formalaşdırdıq bunun layihə formasını. O vaxtda mediada gedib və bir neçə iş apardıq bunlarla qədər olaraq. Təbii, maliyyə imkanları o vaxtı olmadı və bu ideyanı biz gerçəkləşdirə bildik. Sonra mən 2008-ci ildən mən forumun prezidenti seçiləndən sonra bu məsələni bir də gündəmini gətirdik biz və layihə yazdıq. Onun büdcəsini formalaşdırdıq. Türk dövlətlərinin hamısını əhatə elədik. Həmin o forumda iştirak eləməklə əlaqədar olaraq və layihəni ölkə rəhbərliyinə göndərdik. Prezident administrasiyasının rəhbəri Akademik Ramiz Mehdiyevin adına məktub yazdıq. Dəstək aldıq, yəni dəstək verildi və eyni zamanda bir neçə başqa təşkilatlara da göndərdik. TİKA'dan rəsmi məktub gəldi və $20.000 tədbirin keçiriləcəyi halda $20.000 dəstək veriləcəyi haqqında məlumat gəldi və biz sevindik, onlara minnətdarımızı bildirdik. İndi də mən minnətdarımı bildirirəm. Və dövlət səviyyəsində də keçirilməsi, yəni müsbət qarşılandı və dəstək verilməsi də nəzərdə tutuldu. Həmin ili sadəcə olaraq Dövlət Dəstəyi Şurası beynəlxalq konferans keçirdi ölkədə. Yəni ilk dəfə idi ki, 20-yə qədər, 30-a qədər ölkədən qeyri-hökumət təşkilatları dəvət olundu və onlar beynəlxalq konferans keçən oktyabrda yazıldı, 2010-cu il oktyabrda. Ona görə müəyyən səbəblərdən biz özümüz müstəqil büdcə əldə edə bilmədik. Birisi də Türk dünyasının qeyri-hökumət təşkilatlarının birliyinə beynəlxalq təşkilatlar da müəyyən mənada bir mənalı yanaşmırlar. Onlar da vəsait ayrı bilərdi, biz keçirdə bilərdik. Olmadı bu məsələlər. Bir neçə təşkilatlara biz müraciət eləmişik. İndi mən çox sevinirəm ki, bizim dostlarımız və Müasir İnkişaf İctimai Birliyi digər təşkilatlar bu məsələni sönməyə qoymurlar, bu məsələni, bu təşəbbüsü biraz da körükləndirirlər, biraz da genişləndirirlər, böyüdürlər və çox böyük, gözəl təşəbbüslə çıxış edirlər ki, bu iş baş tutsun. Türk dünyası qeydi birliyinin yaranması, ictimai platformanın, belə deyək ki, birləşməsi, bir çox müstəvilərdə bu söhbət gedir. Məsələn, bu il İstanbul Millət Vəkili, AKP-nin İstanbul Millət Vəkili Sayın İstanbul Safi gəlmişdi, bizim də qonağımız oldu, Qənrə xanım təşəbbüsü ilə və onlar, deməli, Avrasiya vətəndaş cəmiyyətinin inteqrasiyasına təşəbbüs göstərirlər. Eyni zamanda Qaradəniz və Xəzər dənizi beynəlxalq fondu var, onun tədbirlərində bir iştirak elədik. Onlarla biz müqavilə imzaladıq bugün. Müxtəlif təşəbbüslər gedir və Milli Qeyri-hökumət Təşkilatları Forumu bu gün də o platformanın üzərindədir. Bu gün də sizlə bir yerdə, təbii ki, bu ideyanı, bu təşəbbüsü dəstəkləyənlərlə bir yerdə biz o forumu keçirməyə, o birliyi yaratmağa tərəfdarıq, tərəfdaşıq və bu gün də sıralarında mübarək bəy qeyd elədi, 500-ə qədər bizim bu günləri sıralarımızda 590 təşkilat birləşir. Yəni artıq Azərbaycan Milli Qeyri-hökumət Təşkilatları Forumu, sabah bizim idarə heyətidir, 590 təşkilat bizim sıralarımızda birləşir. Bunun 100-ü
bölgələrdədir və nə qədər şərəflidir ki, çox böyük təşkilatlar var ki, hətta onlar forumun özündən də böyük təşkilatlar bizim sıramızda birləşir. Məsələn, Gəncliyə Yardım Forumu. Məsələn, Azərbaycan Vətən Müharibəsi Veteranlar Birliyi. Məsələn, Beynəlxalq Diaspora Mərkəzi. Dünyaya sıxılmayan təşkilat bizim üzvümüzdür, bizim yaratdığımız təşkilat. Və bir çox təşkilatlar var ki, mən onların adlarını burada qeyd eləməsəm də, məsələn, Azərbaycan Respublikası Gənclər Milli Şurası, Gənclər Təşkilatları Milli Şurası. Dünyaya sığmayan bir təşkilat nayolar.org. Biz fəxr edirik, bir neçə yerdə beynəlxalq təşkilatlar. Mən özüm nayoların adını təqdimatını eləmişəm, saytını açmışam. Burada indi ermənilərin istədikləri təqdimatı, istəmədikləri təqdimatı eləmişəm və onlar bizim haqqımızda mənfi rəy yaradıblar Avropa Birliyi Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunda. Niyə görə? Ona görə ki, doğrudan da bu böyük potensiyalı olan bir təşkilat. Ona görə ki, mən bu günləri onun sədriyəm. Ona görə ki, məndən də sonra kim olsa, o təşkilat günləri doğrudan da Azərbaycanın ictimai platformasıdır. Amma səmimi etiraf edeyim ki, biz hələ o platformanın, milli forumun potensialından lazımi səviyyədə istifadə edirik. O da maliyyə problemləridir, o da müəyyən çətinliklərdir. Mən arzu edirəm ki, çox gözəl bu təşəbbüsü ki, inkişaf elətdirirlər, dəstəkləyirlər və inanıram ki, indi müasir dövrümüzdə yaranan imkanlar, maliyyə imkanları həm Türk dünyasından, həm Azərbaycandan bu imkanlar imkan verəcək ki, yaxın gələcəkdə məhz bu deməli, Türk dünyası qeyri-hökumət təşkilatları birliyinin, forumunun, federasiyasının adını nə qoysaq da onun fərqi yoxdur, əsas mahiyyətdir. O baxıb birliyin yaradılmasına, keçirilməsinə imkanlar yaranacaq. Allah imkan versin, büdcə imkan versin, Tanrı kömək olsun və biz də daima hazırıq. Milli Qeyri-Hökumət Təşkilatları Forumu bu tədbirin keçirilməsində deməli, aparıcı operator təşkilatlardan biri olmağa hazırdır. Uğurlar arzulayıram, bir daha təbrik edirəm.